Ukrayna daha doğrusu ordusunun faaliyetleri indiye kadar görmediğimiz kadar cesaretli. Bunu demeye tam esasımız var. Benim burada hissettiğim bir megam var ki onu daha evvel seslendirmemişim. Daha çok hissediyorum ki bu emeliyat koşulları başka ülkelerin iştirakiyle təlimlerden keçiblər. Tam farklı biz bir Ukrayna ordusu gördük ərazidə. Evvel de dövüşürdüler, müqavimət gösterirdiler. Ama 100 nəfərin bir dəfiyə hem de özgü ölkə ərazisində əsir götürülməsi, Kadyrov dəstələrinin üzr istəmə videoları evvel rast gəlinməyən hadisələr. Bu bir daha onu göstərir ki, ağıllı, təmkinli və təlimlərdən keçmiş bir heyətlə kimsənin gözləmədiyi, ehtimal belə vermədiyi çox böyük miqyaslı əməliyyatlar həyata keçirmək mümkündür. Ukrayna belə addımları daha əvvəllər atmışdı, bilirsiniz. Belqorod ərazisində məhdud sayda bir diversiya qrupları keçirdi, hansısa Ukrayna maraqlarında fəaliyyətlər və s. bayraq belə nümayiş olunurdu, amma bu ayrı-ayrı kəndlər miqyası ilə bir neçə kənd miqyasında məhdudlaşır. Amma indi miqyas tam fərqlidir bu bir. İkinci, heyətin hazırlıq səviyyəsi tam fərqlidir, daha yüksək səviyyədədir. Üstəgəl cəsarətlik məsələsi var, cəsurluq məsələsi var, qorxmazlıq hekayələri var. Bunların hamısı sanki bu döyüşçülərdə toplanıb. Bunlar belə bir qoşunların konsentrasiyasını artırmaqla Ukrayna həm Kursk vilayətinin yaxınlığındadır indi. Kursk vilayətində götürə bilər 40 kilometr məsafə var orada. Yaxınlıqda Y38 magistralı var Kursk vilayəti ilə Kurchatov atom elektrik stansiyasını birləşdirən. O avtomobil yolunun təxminən 5-8 xəritədə elə görünür. Kilometr məsafədə yerləşən bir kəndi də dünən Ukrayna nəzarətə götürüb və həmin kənddən sonra Kurchatov atom elektrik stansiyasına 20 kilometr məsafə qalır. Bu 12 minlik qoşun üçün əlçatmaz bir vəzifə deyil. Bu həmin qoşunlar üçün belə deyək, zəif müqavimət şəraitində bir iki günlük vəzifədir. Güclü müqavimətdə tutaq ki, bu 3 və ya 4 günə qədər gedib çıxa bilər. Çünki təşəbbüs, mənəvi psixoloji üstünlük, ruh yüksəkliyi tamamilə Ukrayna tərəfindədir. Bu əməliyyatın da ən böyük hərbi əhəmiyyəti ondan ibarətdir ki, illər uzunu Rusiya tərəfində olan təşəbbüs bir mənalı şəkildə Ukrayna tərəfindədir. Rusiya qoşunları 100 nəfərlə təslim olmaq nə deməkdir bu? Bu 100 nəfər ya geri çəkilə bilirdi, ya döyüşə bilirdi, ya sona qədər müqavimət göstərməli idi. Nəysə bir şey eləməlidir, amma 100 nəfərlə təslim olmaq bu o deməkdir ki, döyüşmürük, əl çək. Təhlükəli tendensiyalar budur. Deyirəm, kaş ki bunu Ukrayna keçən ilin yayında etsəydi. Bəlkə də bugünə biz müharibədən deyil, müharibənin bitməsindən və yaxud da mümkün sülh sazişi mi deyək, nəysə atəşkəs razılaşması mı deyək, ondan bəlkə də bəhs edərdik. Hər bir halda indi ərazidə baş verənlər tamamilə Ukraynanın xeyrinədir, Rusiyanın isə ziyanınadır.